Populyar Generalda Avropa jurnalı Qarabağda döyüşən Fransa vətəndaşları və onların barəsində istintaqın başlanması ilə bağlı maraqlı yazı dərc edib. Kanal 13-ün reporta istinadən verdiyi məlumata görə Dağlıq Qarabağ Fransa tərəfindən açılan ilkin istintaq adlı məqalənin müəllifi, yaxın şərq üzrə mütəxəssis, siyasi elmlər doktoru Sebastian Bussua bildirir ki, ötən ilin sentyabrın 27-sində Azərbaycan Dağlıq Qarabağ üzərində öz hüquqlarını bərpa etmək üçün hərbi əməliyyatlara başlayıb. Savaş, Minsk qrupu və beynəlxalq hüququn himayəsi altında 30 illik nəticəsi danışıqlardan sonra qaçılmaz olub. Rəsmi Bakı, beynəlxalq ictimaiyyəti hərbi əməliyyatların gedişi ilə bağlı daim məlumatlandırıb. Bu sual təəssüf hissi ilə qeyd edir ki, erməni işğalçı ordusunun müdafiəsinə kömək etmək üçün onlarla fransız müharibə ərazisinə yollanıb. Halbuki, onların bu hərəkəti tamamilə qanunsuzdur. Ekspertin sözlərinə görə, Qarabağdakı separatçı rejimi müdafiə etmək və işğalçı orduya dəstək olmaq üçün yola çıxan fransızlar əvvəlcə Ermənistan paytaxtında qəbul edilib, daha sonra isə müharibə əməliyyatlarının getdiyi ərazilərə çatdırılıb. Əslində isə erməni tərəfi onları geri qaytarmalı və döyüş bölgəsinə buraxmamalı idi. Çünki həmin şəxslərin əksəriyyəti erməni əsilli olsalar da Fransa vətəndaşlarıdırlar. Lakin onlar bunun əksini ediblər. Məqalədə bildirilir ki, bu yaxınlarda Azərbaycanın Fransadakı səfirliyi Dağlıq Qarabağ bölgəsində döyüşməyə gedən erməni əsilli Fransa vətəndaşlarının törətdikləri müharibə cinayətləri barədə istintaqın başlamasına təkan vermək məqsədi ilə həmin şəxslər haqqında dəlilləri toplayıb Fransa prokurorluğuna müraciət edib. Məhz Azərbaycanın səyi nəticəsində Fransaya qayıtdıqdan sonra potensial təhlükə mənbəyi olan vətəndaşlar barədə istintaq işləri başlanılıb. Hazırda Fransa sərhəd polisi Yerevandan gələn bütün sərnişinləri yoxlamadan keçirir və onları bölgədə qalma səbəbləri ilə əlaqədar sorğu-sual edir.